sonra Azərbaycandır. Bakı vaxtı ilə saat 10:00. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Axılışını Leyla Cavad təqdim edir. Sabahınız xeyir, hörmətli tamaşaçılar. Azərbaycan televiziyasında xəbərlərin vaxtıdır. Fitch Ratings Beynəlxalq Kredit Rating Agentliyi Azərbaycanın kredit reytingini yüksəldib. Maliyyə Nazirliyi bununla bağlı açıqlama yayıb. Yeni reyting Azərbaycan üçün nə deməkdir? İzləyək. Fitch Ratings Beynəlxalq Kredit Rating Agentliyi Azərbaycanın uzun müddətli xarici valyuta eminentinin default reytingini BB+ səviyyəsindən BBB- səviyyəsinə, yəni investisiya dərəcəli reytingə yüksəltdiyini və sabit perspektivlə qiymətləndirdiyini açıqlayıb. Agentliyin məlumatında göstərilir ki, bu yüksəliş ölkənin güclü xarici balans hesabatını, davam edən cari hesab və fiskal profisitlərini, azalan xarici valyuta əsaslığını, aşağı dövlət borcunu və inkişaf edən monetar siyasəti əks etdirir. İllik inflyasiya 2024-cü ilin birinci yarısında Mərkəzi Bankın 4%-li hədəf diapazonundan aşağı qalıb və bu il 3,5% səviyyəsində olacağı, 2026-cı ilə qədər isə 4,7%-ə yüksələcəyi gözlənilir. Eləcə də ölkə iqtisadiyyatının 3,2%-ə qədər bərpa olunacağı, lakin gələn il 2,7%-ə, 2026-cı ildə isə 2,3%-ə qədər yavaşlayacağı proqnozlaşdırılır. Eyni zamanda neft sektorunda azalma əvvəlki illərə nisbətən səngiyəcək ki, bu da azalma tempini yavaşlada biləcək yeni neft hasilatı və daha yüksək təbii qaz hasilatı ilə əlaqədardır, deyə agentliyi vurğulayıb. Maliyyə Nazirliyi isə Fitch Ratings agentliyinin Azərbaycanın uzun müddətli xarici valyutada reytinginin bir pillə artırılaraq BBB- investisiya dərəcəli reytingə yüksəldilməsi barədə qərarını təqdir edib. Nazirliyin açıqlamasında bildirilir ki, 8 ildən sonra ölkənin suveren reytinginin yenidən investisiya dərəcəsinə qaytarılması, reyting üzrə proqnozun isə stabil olaraq təyin edilməsi, Prezident İlham Əliyevin rəhbərliyi altında Azərbaycan hökumətinin həyata keçirdiyi makroiqtisadi və monetar siyasət, institusional islahatlar, investisiya mühitinin yaxşılaşdırılması, dövlət borcunun, xüsusilə xarici dövlət borcunun aşağı səviyyəsi və digər ardıcıl və çoxşaxəli islahatların beynəlxalq miqyasda qiymətləndirilməsinin təzahürüdür. Əli Rızayev, Fərdə Abbasova, ASTV Xəbər. Növbədən kənar parlament seçkiləri ilə əlaqədar seçici siyahlarının məlumat lövhələrində yerləşdirilməsi üçün ayrılan müddət artıq başa çatır. Seçicilərin tanış olması, əlavə dəqiqləşdirmələr aparılması məqsədi daşıyan seçici siyahları səsvermə gününə ən az 35 gün qalana dək təmin edilməlidir. Ali təhsil müəssisələrinə qəbul olmaq üçün müsabiqə şərtlərini ödəyən abituriyentlərin ixtisas seçiminin tarixi açıqlanıb. Dövlət İmtahan Mərkəzinin məlumatına görə ixtisas seçimi 9-19 avqust tarixlərində aparılacaq. Parisdə yay Olimpiya oyunlarının açılış mərasimi keçirilib. Planetin ən böyük yarışının açılış mərasimi ilk dəfə stadiondan kənarda, yəni Sena çayının ətrafında təşkil olunub. Çay boyunca 6 kilometrli marşrutda 12 bədii səhnə, Fransanın irsi, Parisin abidələri və körpüləri nümayiş etdirilib. 10.500 idmançı Parisin mərkəzindən qayıqlarla Sena çayı boyunca hərəkət edib. Azərbaycan milli komandası paraddan 16-cı sırada keçib. Azərbaycan bayrağını cüdoçu Gül Taç Məmmədəliyeva və boksçu Məhəmməd Abdullayev daşıyıb. İsrailin baş naziri Benyamin Netanyahu ABŞ-yə səfəri çərçivəsində sabiq dövlət başçısı prezidentliyə namizəd Donald Trump-la görüşüb. Eks-prezident İsraillə həmrəyliyini nümayiş etdirib. O, seçkilərdə qalib gələcəyi təqdirdə yaxın şərqdə sülhün bərqərar olması üçün əlindən gələcəyini edəcəyini vəd edib. Benyamin Netanyahu isə ümidvar olduğunu bildirib. ABŞ-yə səfəri Qəzzada atəşkəs razılaşmasının əldə olunmasına töhfə verəcək. İsrailin baş naziri açıqlayıb ki, Qəzzada saxlanılan girovların azad edilməsinə dair razılaşmanın müzakirəsi üçün Romaya nümayəndə heyəti göndərəcək. Do you feel like after this trip, Mr. Prime Minister, we're any closer to a ceasefire deal?
2024-cü il Paris Olimpiya oyunları Fələstinin istirablarını dünyaya çatdırmaq üçün mükəmməl platformadır. Fələstin Milli Olimpiya Komitəsinin prezidenti belə deyib. O bildirib ki, İsrail idmançıları ilə görüşüb görüşməmək Fələstin idmançılarının şəxsi qərarından asılı olacaq. 6 atletdən ibarət Fələstin komandası boks, judo, taekwondo, atıcılıq və üzgüçlük yarışlarında mübarizə aparacaqlar. Fələstinin idman rəsmilərinin məlumatına görə 2023-cü ilin oktyabrından bu günə kimi Qəzzada 300 nəfərdən çox idmançı, hakim və idman rəsmisi həlak olub. Laosun paytaxtında ASEAN ölkələri Xarici İşlər Nazirlərinin 57-ci iclası keçirildi. Qonaqların şərəfinə verilən təntənəli naharda Laos Baş Nazirinin müavini və Xarici İşlər Naziri həmkarlarını salamlayıblar. ASEAN ölkələri ilə yanaşı Rusiya, Amerika Birləşmiş Ştatları, Cənubi Koreya, Avropa İttifaqı, Hindistan və digər ölkələrin də Xarici İşlər Nazirləri Laosda səfərdədilər. Onlar Şərqi Asiya Samiti və ASEAN Regional Forumunda əsas qlobal məsələləri müzakirə edəcəklər. Samit çərçivəsində nazirlərin iki tərəfli görüşləri də keçirilir. Həmas təşkilatının Yordan çayının qərb sahilindəki lideri Mustafa Məhəmməd Əbu Aranın İsrail həbsxanasında ölümü fələstinlilər arasında ciddi etirazlara səbəb olub. Belə ki, ötən gün aksiya keçirən fələstinlilər İsrailin cənubunda həbsxanada səhhətinin pisləşməsi nəticəsində vəfat edən Həmas liderinin ölümünə görə İsraili günahlandırıblar. Ötən ilin oktyabrında həbs olunmuş 63 yaşlı Əbu Aranın işgəncələrə məruz qaldığı və müalicədən məhrum edildiyi bildirilib. İsrail hadisə ilə bağlı şərh verməyib. Rusiyanın Çelyabinsk vilayətində aramsız leysan ciddi fəsad törədib. Ambarda suyun səviyyəsinin kəskin artması bəndin uçmasına səbəb olub. Magistral yolu su basıb, nəqliyyatın hərəkəti isə dayandırılıb. Yaranan vəziyyətlə əlaqədar Qarabaş ərazisində fövqəladə vəziyyət elan edilib, 5 qəsəbəni su basıb. Xilas edicilər 3 yaşayış məntəqəsindən sakinləri təxliyə edirlər. Meteorologiya mərkəzinin məlumatına görə isə bir sutkada regionun əksər yerlərində düşən yağıntının miqdarı ay yarımlıq normaya bərabər olub. Bugün evdən çıxarkən hər ehtimalı özünüzdə çətir götürün. Çünki Milli Hidrometeorologiya Xidməti Bakıda və Abşeronda havanın dəyişkən buludlu olacağını açıqlayıb. Səhər yarımadanın bəzi yerlərində qısa müddətli yağış yağacağı, şimşək çaxacağı ehtimalı var. Havanın temperaturu 28-32 dərəcə isti olacaq. Bölgələrdə isə leysan xarakterli yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Dolu düşəcəyi də ehtimalı var. Gecə və səhər arabir duman olacaq. Şərq küləyi ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu 17-22 dərəcə isti olacaq. ADU Universitetində 4-cü yüksəliş müsabiqəsinin qalibləri mükafatlandırılıblar. Bu ilki müsabiqədə 25 nəfər qalib olub. Onlar 20 min manat dəyərində pul mükafatı əldə ediblər. Tədbirdə müsabiqənin Təşkilat Komitəsinin sədri Fərəh Əliyeva, ADU Universitetinin rektoru Hafiz Paşayev, Gənclər və İdman Nazirinin müavini Fərhad Hacıyev, yüksəliş müsabiqəsinin işçi qrupunun rəhbəri və digər rəsmi şəxslər iştirak ediblər. Bildirilib ki, müsabiqə çərçivəsində qazanılan təcrübə, bilik və əlaqələr, eləcə də birilli mentorluq proqramı qaliblərin peşəkar həyatlarına mühüm təsir göstərəcək. Sonda qaynar xəttimizi xatırladıram 051-511-1956 nömrəsində qarşılaşdığınız hadisələr və mövzular barədə bizə yaza bilərsiniz. WhatsApp və Telegram hesablarımız sizlər üçün 24 saat aktivdir. Hələlik bizdən bu qədər əziz tamaşaçılar, ATV xəbəri izləməyə davam edin. Sağ olun, salamat qalın.